Salam. Bu günləri bağlayıcı mövzusunda demin suallarını izah edəcəm. Başlayaq. Deməli, burada fikir verirsə Mary Richard have yazılıbdır. Xəbər cəmdədir. Birinci deyir ki, ingilis ilə boss or yoxdur. Nice or yoxdur. Is and or yoxdur. Is and yoxdur. Heç tərcüməyə falan ehtiyac olmadan cavabı tapdıq. Boss and. Həm xəbər cəmdə olur. Həm Mary, həm də Richard menedjer tərəfindən mükafatlandırılıb. 2. Yenə eyni tipli sualdır. Xəbər cəmdədir. İngilis ilə boss or yoxdur. Nice and or yoxdur. Is and yoxdur. Is and or yoxdur. Bir də nə var? Boss and. Yenə üçdə eyni şəkildə is and yoxdur. Boss or yoxdur. Nice and oradan işlənməlidir. Is oradan işlənməlidir. Cavab çıxdı. 4-cü sualda nəyə diqqət edirik? İngilis ilə is and or deyə bir şey yoxdur. Is or olur. Boss and'dan işlənməlidir. Nice and oradan işlənməlidir. Is oradan işlənməlidir. Bir dənə qaldı D. 5-ci sual. Deməli, nice or yoxdur. Qaldı 4 dənə variant. 4 dənə variantda biz nəyə diqqət edirik? She wanted to sleep. Yatmaq istəyirdi. Later wanted to watch TV, to read a book. Televizora baxmaq istəyirdi, kitabı oxumaq istəyirdi. O yatmaq istəyirdi. Demək ki, nə deməliyik? Nə televizora baxmaq istəmirdi, nə də kitab oxumaq istəmirdi. Yatmaq istəyirdi. Nə dingisində? Nice and or. Is or ya da and və boss and həm də. Boss and-dən and-in işləmə məntiqi eynidir. Onları həmişə bir yerdə görəndə silin. 6. Boss or deyə bir şey yoxdur. Nice or deyə bir şey yoxdur. Nice and or deyə bir şey yoxdur. Is or olmalıydı. Bir dənə qaldı D. 7-ci sualda fikir verirsiniz, ayrıca sual verir. Vergül qoyub sual verilirsə, sual verilən qismə baxın. Əgər təsdiqdə sual verilibsə, deməli birinci tərəf inkar olmalıdır. İnkar olmayanları da silirəm. Səhv yazılanları da silirəm. Bir də nə qalır? Nice and or. Yenə was it, təsdiqdə sual verilib. Deməli birinci tərəf inkar olmalıdır. Düzgün yazılışına görə bir də nə qalır? Nice and or. 9-cu sual. Is and yoxdur, nice and or yoxdur, boss or yoxdur, nice or yoxdur. Bir dənə qaldı C. Did C. Yenə təsdiqdə sual verilib. Deməli, birinci tərəf inkarda olmalıdır. Bir dənə qaldı B. Yenə eyni şəkildə. 2. Deməli, nice and or yoxdur, is and yoxdur. Qaldı 1-2. Cümləni tərcümə eləməyə ehtiyac qalmadı. Nice and or yoxdur. Is and or yoxdur. Boss or, nice and or olmalıdır. Bir dənə qaldı. Deməli, demin testlərində deyim, because-dan cümləni başlamır. Cümləni oxumadan birinci bunu sildim. If, əgər sağsə, zo, ozo, baxmayaraq ki, eyni şeyləri götürəm. Baxmayaraq ki, internetim zəif idi. Mesaj göndərə bildim. Not and deyilən bir şey yoxdur. Boss or deyə bir şey yoxdur. Is and deyə bir şey yoxdur. Qaldı 2 dənə variant. My sister was for and against the proposal. Bacım məktubun, məktub deyəm ya, təklifin lehinə və əleyhinə idi. Elə şey olmaz. Nə lehinə idi, nə də əleyhinə. My room was eyni şəkildə. Baxırsınız, vergül qoyulub, sual verilib. Sual təsdiqdə. Deməli, birinci tərəf inkarda olmalıdır. Bir dənə qalır deyə. Yenə do we, təsdiqdə sual verilib. Deməli, birinci tərəf inkar olmalıdır. 18-ci sual. Xəbər cəmdədir. Bir dənə qaldı boss and. Studies and physical work develop. Aha. Boss or yoxdur, only or yoxdur, is or yoxdur, nice or yoxdur. Bir dənə qaldı B variantı. Eyni məntiqlə. Damilli. Nice or yoxdur. Is and yoxdur. Is and or. Nice and or yoxdur. Bir dən qaldı boss and. She spent her vacation. Aha. Fikir versiniz, sual təsdiqdədir. Deməli, birinci tərəf inkarda olmalıdır. Bir dənə qaldı C. Xəbər cəmdi. Boss and. Təsdiqdə sual verilib. Deməli, birinci tərəf inkar olmalıdır. Nice and or. Təsdiqdə sual verilib. Deməli, birinci tərəf inkarda olmalıdır. Nice and or. Variantları burada qısa-qısa deyirəm. Deyən tək-tək demirəm. İngilisdən boss or yoxdur. Is and or yoxdur. Is and yoxdur. Nice or yoxdur. Ya, rahat bir şəkildə çıxmaq olar hamısını. Xəbər tək-təkdədir. Tamam.
Bosor yoxdur, Nizenor yoxdur, Nizor yoxdur, Isend yoxdur. Qaldı bir dənə A. 2 versiyiz, bir dənə mübtəda verilibdir. Boşda verilib, təzdən xəbər verilibdir. Nəzərə alsaq ki, bağlayıcıdan dərhal sonra xəbər gəlmir. Bir dənə qalır and, həmciz. Diana gəlin altına etdi və kantini tərk etdi. Yəni, meyxananı. Ted İngilizdir. Ancaq o Fransada yaşayır. Müəllim tələbənin nəticəsinin cavabından çox razı idi. Onu təriflədi. Ona görə də onu təriflədi. Biz idmanla məşğul olmalıyıq. O bizi sağlam və gümrah edəcək. Deməli, biz idmanla məşğul olmalıyıq, çünki o bizi sağlam və gümrah edəcək, güclü edəcək. You can drive my car. Maşınımı sürə bilərsən. You're as careful as I am. Sən mənim kimi ehtiyatlısan. Baxmayaraq ki, sən mənim kimi ehtiyatlısan. Halbuki mənim kimi ehtiyatlısan. Kimə ki, mənim kimi ehtiyatlısan. Bir dənə qalır. Çünki mənim kimi ehtiyatlısan. The travelers were very tired. Səyyahlar çox yorğun idilər. Yani, turistlər. They decided to have a rest. İstirahat eləməyə qərar aldılar. Çox yorğun idilər. Ona görə də istirahat eləməyə qərar aldılar. But so also eyni məntiqdir. Because çünkidir. Bir dənə qalır. Nəticə. My father didn't go with us. Atam bizlə getmədi. O məşğul idi. Açıqlama verir. Atam bizlə getmədi. Çünki o məşğul idi. Julia can't go shopping with us. Julia alışverişə bizlə gedə bilməz. Bu günləri məşğuldur. Çünki bu gün məşğuldur. Mən nənəmi babamı ziyarət etdim. I went abroad. Mən xaricə getdim. Deməli, mən xaricə getməmişdən əvvəl nənəmi babamı ziyarət etdim. O asanlıqla velosiped sürməyi öyrəndi. He was very little. Çox balacaydı. Baxmayaraq ki, çox balacaydı, yəni yaş olaraq. Velosiped sürməyi asanlıqla öyrəndi. I went to work at the factory. Mən fabrikdə işləməyə getdim. I left school. Məktəbi tərk etdim. Məktəbi bitirəndən sonra mən fabrikdə işləməyə getdim. Dişlərini fırçala. You go to bed. Yatağa gedirsən. Yatağa getməmişdən əvvəl dişlərini fırçala. İngilis dilimi artırmağa qərar aldım. İnkişaf etdirməyə qərar aldım. I need it in my job. İşdə ehtiyacım var idi. Çünki ona işdə ehtiyacım var idi. We shall play tennis outside. Çöldə tennis oynayacaq. The weather is fine. Hava yaxşıdır. We shall play tennis outside if the weather is fine. Hava yaxşıdırsa çöldə tennis oynayacaq. Baxmayaraq ki, hava yaxşıdır. Biz çöldə tennis oynayacaq. Ona görə də hava yaxşıdır. Ona görə də hava yaxşıdır. Bunlar mənasızdır. I have apologized to her. Ondan üzr istəmişəm. She still refused to speak to me. Hələ də mənlə danışmaqdan imtina edir. Ondan üzr istəmişəm, ancaq hələ də mənlə danışmaqdan imtina edir. Bunlar ona görə də idi. Bunlar mənasızdır. Which bağlayıcı kimi işlənəndə özündən sonra isim gəlməlidir. What ümumiyyətlə tərcümə cəhətdən əlaqəsizdir. Mənimlə nə danışmaqdan imtina edir. Mənasızdır. Çoxlu nəqliyyat var idi. We were able to get to the airport in time. Vaxtında aeroporta çıta bildik. Çoxlu nəqliyyat var idi, ancaq vaxtında aeroporta çıta bildik. I arrived in time. Mən vaxtında çatdım. Çoxlu tıxac var idi. Baxmayaraq ki, çoxlu tıxac var idi, mən vaxtında çatdım. The child refused to eat the meal. Uşaq yemək yeməkdən imtina etdi. He was very hungry. Çox ac idi. Baxmayaraq ki, çox ac idi, uşaq yeməkdən imtina etdi. As because eyni şeydir, çünkidir. Niyə? Nə? Ümumiyyətlə, yerlərinə qoyub tərcüməyində rahat bir şəkildə hamısını çıxartmaq olur. Bob rejected the job. Bob işdən imtina etdi.
onun ehtiyacı vardı. Baxmayaraq ki, ehtiyacı var idi, ondan imtina etdi. We have had no news from Jack. Jack'dan xəbər almamışıq. He left the village. Kəndi tərk edib. Kəndi tərk edəndən bəri biz ondan xəbər almamışıq. Niyə bəri oldu? Əsl nəsfan olmadı. Burada bitmiş zaman var. Zaman bu dağ cümləsində nə when, nə as soon as, nə də while-dan, nə əvvəl, nə sonra indiki bitmiş olmaz. Həm də ki, indiki bitmişlə keçmiş sadan uzlaşdığı yenə bağlayıcı sinsdir. Deməli, it was too dark. Olduqca qaranlıqdır. The travelers could find the way easily. Səyyahlar yolu asanla tapa bildilər. Baxmayaraq ki, qaranlıq idi, olduqca qaranlıq idi. Turistlər, səyyahlar yolu asanla tapa bildilər. Otaqda həldə soğuk idi. The heating was on. Belə də istilik sistemi həldə işləyirdi. Hətta istilik işləyirdi. Baxmayaraq ki, istilik sistemi işləyirdi, otaq həldə soğuk idi. Jane couldn't answer the teacher's questions. Jane müəllimin suallarını cavab verə bilmədi. She had studied a lot. Çox çalışmışdı. Ziddiyyət var. Baxmayaraq ki, çox çalışmışdı. Jane müəllimin suallarına cavab verə bilmədi. I had lost the car keys. Maşın açarlarını itirmişdim. I couldn't come to the station to meet you. Mağazla gəlib səni qarşılaya bilmədim. Maşın açarlarını itirmişdim. Ona görə də vağzla gəlib səni qarşılaya bilmədim. Ona görə də nədir? So, because as, çünkidir, so, olca, baxmayaraq ki. Deməli, uzun gəzinti deyildi. We were not tired at all. Qətiyyən yorulmamışdıq. Uzun gəzinti deyildi, ona görə də qətiyyən yorulmamışdıq. So, also, but, eyni məntiqdir. Humda kimə kimi deməkdir, tərcümə cəhdindən heç bir əlaqəsi yoxdur. He is very proud. Çox gururludur. He needs neither your help nor your money. Nə sənin pul və ehtiyacı var, nə kömək və. O çox gururludur, bəttə gururludur. Xəbər təşdi. Bu səndə olmaz. Neither yoxdur. Qaldı 3 sənə variant. Olan hər ikisi çalışqanlısı hansı tənbəldir? Nə Ben, nə də onun qardaşı tənbəl deyil. Onlar hər ikisi çox çalışqandı. Tom made a very good speech. Çox yaxşı nitq söylədi. He hadn't been prepared at all. Qətiyyən hazırlaşmamışdı. Baxmayaraq ki, qətiyyən hazırlaşmamışdı, Tom yaxşı, çox yaxşı nitq söylədi. Susan partiyə gəldi. She hadn't been invited. Dəvət edilməmişdi. Baxmayaraq ki, dəvət edilməmişdi, yeyib içməyə gəldi. Cavab olur ye. Ludwig van Beethoven wrote magnificent music. He had lost his hearing. Deməli, çox möhtəşəm musiqi yazdı. Eşitmə qabiliyyətini itirmişdi. Baxmayaraq ki, eşitmə qabiliyyətini itirmişdi. Çox sünkar və hətta möhtəşəm musiqi yazdı. He hadn't learned the directions. İstiqamətləri öyrənməmişdi. O yolunu itirdi. İstiqamətini öyrənməmişdi. Ona görə də yolunu itirdi və yolunu itirdi. Ancaq yolunu itirdi, baxmayaraq ki, yolunu itirdi, bunlar məntiqsizdir. Təbii ki, istiqamətini öyrənməyibsə, yolunu itirməyi normaldır. Anne's father gave her some good advice. She followed it. Anne atası ona yaxşı bir neçə məsləhət verdi, ona əməl etdi. Ancaq ona əməl etdi. Ona gördünə əməl etdi və ona əməl etdi. Baxmayaraq ki, ona əməl etdi. Judy's parents will be disappointed. Judy'nin valideynləri məyus olacaqlar. She makes poor progress in music. Musiqi, yəni dərslərin nəzərdə tutur. Musiqi dərslərlə inkişaf etmir. Yəni, belə deyə də zəif inkişaf edir. Əgər zəif olsa, yəni musiqi dərslərin zəif olsa, valideynləri məyus olacaqlar. Musiqi dərsi inkişaf eləməyəndə məyus olacaqlar. Baxmayaraq ki, tərcüm olaraq uyğun gəlmir. Valideynlər məyus olacaqlar, baxmayaraq ki, musiqi dərsindən az inkişaf eləyir. Eləmir də demək olar ki. My uncle will be delighted.
daim və ya dəmin məmin olacaq. I visit him next week. Gələn həftə onu ziyarət edəcəm. Gələn həftə ziyarət etsəm məmin olacaq. Ziyarət edəndə məmin olacaq. Şehir ölçüzə böyüdü. Keyfiyyətcə zəif. Ancaq. Tilantil eynidir. Because as eynidir. Bir dənə qalır bat. These cars are the same in price. Maşınların qiyməti eynidir. Keyfiyyətdə fərqlidir. Ancaq keyfiyyətdə fərqlidir. If weather eyni şeydir. Till. Kimi qədər. Because çünki. I turned the heating on. Kondisioneri yandırdım. Çox soğuk idi. Kondisioneri yandırdım çünki çox soğuk idi. Çünki çox soğuk idi. I switched off the TV. Televizoru söndürdüm. Nobody was watching it. Heç kim ona baxmırdı. Çünki heç kim ona baxmırdı. Çünki heç kim ona baxmırdı. We won the game. Oyunda qalib gəldik. Hər birimiz yaxşı oynadıq. Çünki hər birimiz yaxşı oynadıq. Our village was still the same. We returned years later. İllər sonra biz qayıtdıq. İllər sonra biz qaydanda kəndimiz olduğu kimi idi. Cavab oldu B. I stayed at home. Mən evdə qaldım. I was expecting a guest to come. Qonağın gəlməsini gözləyirdim. Mən evdə qaldım, çünki qonağın gəlməsini gözləyirdim. 67. It will be better for you not to use your car. Öz maşından istifadə etməsən daha yaxşı olacaq. Petrol is getting more expensive. Benzin bahalaşır. Benzin bahalanarkən öz maşından istifadə etməsən daha yaxşı olacaq. Benzin bahalaşarsa, öz maşından istifadə etməsən daha yaxşı olacaq. Zo, ozon yolmur. Deməli, baxmayaraq ki, benzin daha bahalaşır. Öz maşından istifadə etməsən daha yaxşı olacaq. Mənasızdır. İş çətin idi. Vaxtında bitdi. Baxmayaraq ki, iş çətin idi, o vaxtında bitdi. Konsert bitdi. Biz evə tələsdik. Konsert bitəndən sonra biz evə tələsdik. Səninlə gedə bilmərəm. Mən məşğulam. Səninlə gedə bilmərəm, çünki mən məşğulam. The sun has set. Günəş batıb. Hələ də işıqlıdır. Günəş batıb, ancaq hələ də işıqlıdır. Səma bulutsuz idi. Günəş parıldayırdı. Səma bulutsuz idi və günəş parıldayırdı. We haven't heard from him. Ondan xəbər almamışıq. He joined the army. İndiki bitmiş, keçmiş sadə. Bir dənə qalırsınız. Əsgəriyə gedəndən bəri ondan xəbər almamışıq. Julia looks very tired. Julia çox yorğun görsənir. She hasn't done anything today. Bugün heç nə etməyib. Deməli, baxmayaraq ki, Julia bugün heç nə etməyib, o yorğun görsənir. Nice or yoxdur, eyes or yoxdur. Qaldı 3 variant. Məllim. B-yə baxaq. Ya kitabxanadadır, ya da sinifdə. Məllim nəinki kitabxanadadır, həm də sinifdədir. Elə şey olmur. Kərə bölüb hərəsini bir yerə qoymayıblar da. Məllim həm kitabxanada, həm də sinifdədir. Eyni anda iki yerdə ola bilməz. Metafizika deyil bu. Bir dənə qalır B. We must hurry. Biz tələsməliyik. We will miss the train. Qatara gedişəcəyik. Tələsməliyik, yoxsa qatara gedişəcəyik. Or. John is a true friend. John həqiqi dostdur. He is always ready to help us. Həmişə bizə kömək eləməyə hazırdır. John həqiqi dostdur, çünki həmişə bizə kömək eləməyə hazırdır. 78. We went on an excursion. Biz ekskursiya getdik. The weather was fine. Hava yaxşı idi. Ekskursiya getdik, çünki hava yaxşı idi. Biz asta gəzdik. He walked slowly. O asta gəzdi. He was very tired. O çox yorğun idi. Asta gəzdi, çünki çox yorğun idi.
She will visit them. Onları ziyaret eləyəcək. She arrives there. Ora çatır. Ora çatan kimi onları ziyaret eləyəcək. Zaman budağı cümləsidir. İndiki sadə, gələcək sadə. He was strong enough. Kifayət qədər güclüydü. He couldn't lift the big package. Böyük bağlamanı qaldıra bilmədi. Baxmayaraq ki, kifayət qədər güclüydü. Böyük bağlamanı qaldıra bilmədi. Aizinor yoxdur, bosor yoxdur, naizinor yoxdur, naizor yoxdur, aizor. Kitab ya kitab çantasındadır, ya da rəfdə. Uzun səyahət deyildi. The tourists were not tired at all. Turist qətiyyən yorulmamışdılar. Uzun səyahət deyildi, ona görə də turistlər qətiyyən yorulmamışdılar. As because eyni şeydir, so but eyni şeydir. Xəbər təşdədi. Bu səndə olmaz. Nice or yoxdur. Bunu da sildim. Onların hər ikisi çalışqan tələbələrdir. Deməli, hansı tənbəldir? Heç biri. Nice, Tom, nor his sister. I didn't read the story to the end. Hekayəni sona qədər oxumadım. It wasn't very interesting. Çox maraqlı deyildi. Hekayəni sona qədər oxumadım, çünki maraqlı deyildi. We lost the game. Biz oyunda məğlub olduq. Baxmayaraq ki, hər kəs yaxşı oynadı. Biz oyunda qalib gəldik. Bizim komandamız əl oynadı. Biz oyunda qalib gəldik, çünki komandamız əl oynadı. Menecer layihənin nəticəsindən məmnun deyildi. Ondan şikayət elədi. Ancaq ondan şikayət elədi. Baxmayaraq ki, ondan şikayət elədi. Mənasızdır. Məmnun deyildi və şikayət elədi. Ona görə də şikayət elədi. No one is sure. Heç kim əmin deyil. They will come in time. Onlar vaxtında gələcəklər. Heç kim onların vaxtında gəlib gəlməyəcəyindən əmin deyil. Mumi, mumi. Don't talk to Fred. Fred ilə danışma. O məşğuldur. Fred məşğul olarkən, ərkən onunla danışma. Məşğuldursa, onunla danışma. Don't talk to Fred. Fred ilə danışma. Ona görə də o məşğuldur. Kim ki o məşğuldur? Mənasızdır. Who nə vaxt düz olardı? Burada he olmasaydı. Deyərdiniz ki, don't talk to Fred. Who's very busy? Fred ilə danışma, kim ki çox məşğuldur. Bir üç. Supu yemə. O istidir, çox, olduqca istidir. Olduqca isti olarkən və ya da isti olarkən sup yemə. Əgər sup istidirsə yemə. Sup yemə, ona görə də o istidir. Hansı ki o istidir. Hansı ki o deyəndə, yəni which deməkdən ötürü gələ burada itisləs. Don't eat the soup, which is too hot. Çox isti olan supu yemə. Ancaq belə ola bilərdi yəni. Bir dörd. The weather was very hot. Hava çox istiydi. We didn't suffer from the heat. İstən əziyyət çəkmirdik. Baxmayaraq ki, hava istiydi. Biz istən əziyyət çəkmirdik, çünki ziddiyyət var. We live quite near the sea. Dənizə yaxın yaşayırdıq. Çünki dənizə yaxın yaşayırdıq. I don't advise you to accept the offer. Sənə təklifi qəbul etməməyi məsləhət bilirəm. Fazi agrees to it. Atona razılaşır. Ata razılaşana qədər təklifi qəbul etməməyi məsləhət bilirəm. Hətta qəbul etməyi məsləhət vermirəm. I will not give him any money. Ona heç bir pul verməyəcəm. Until he returns his debt. Borcunu qaytarmayana qədər mən ona borc pul verməyəcəm. Hətta heç pul verməyəcəm. I will not call Mr. Johnson. Mr. Johnson'u çağırmayacağım. I need help. Kömək ehtiyacım olana qədər Mr. Johnson'u çağırmayacağım. I don't advise you to leave the office. Ofisi tərk etməyə məsləhət bilmirəm. You finish your work. İşi bitirirsən.
İşi bitirənə qədər ofisi tərk etməyə məsləhət bilmirəm. 95. Think over and over. Təkrar, təkrar düşün. You make your own decision. Öz qərar verməmişdən əvvəl təkrar, təkrar düşün. It's important for your future life. Sənin gələcək həyatın üçün vacibdir. Əgər gələcək həyatın üçün vacibdirsə, qərar verməmişdən əvvəl təkrar, təkrar düşün. A variantına which burada nə vaxt ola bilərdi? Əgər burada it olmasaydı, make your own decision, which is important for your future life. Gələcək həyatın üçün vacib olan qərarı özün ver deyir. Make your own decision. Əgər burada it olmasaydı, onda which demək olardı. Təyin bu da cümləsi olacaqdı. Amma mübtəda verildiyinə görə, özdən də əvvəl decision olduğuna görə, it də decision də eyni şey olmuş olur. İkisi eyni anda işlənməz. Qalır bir dənə C. 96. Give Helen these notes. Bu qeydləri Helen'ə verin. You see her. Siz onu görürsünüz. Onu görsəz, yəni Helen'ə görsəz qeydləri ona verin. Görəndə qeydləri Helen'ə verin. Whom insana aiddir. Which ne olmaz? You see her. Siz onu görürsünüz. Kimi? Helen'dən söhbət gedir. Yəni notda heç bir adəti yoxdur. 1-4. Give Nick my best regards. You see him. Görəndə salamlarımı Nick'ə çatdırın. Görəndə bir də görsəz salamlarımı ona çatdırın. 1-4. Bir də burada 15 dənə mikser test demişdim. Onları da izah edeyim. Jack soruşur. Bəzi feyilləri demişdik ki, bu feyillərdən sonra zət işlənməz. Hansıları idi? Ask, Wanda, Tell. To be interested in. Want to know. Wish to know. Would like to know. To be eager to know. Bunlardan sonra zət işlənməz. Deməli, əski görən kimi zətləri silirəm. Sonra diqqət edin, burada bitmiş zaman var. Has arrived. Vendən sonra da indiki bitmiş gəlməz. Dən qalır D. İki də ask feilindən sonra zət işlənməz. Bitmiş zaman var. Vendən sonra indiki bitmiş işlənməz. Qaldı ki, variant. Baxaq. The manager asks if Fred has come and what he knows about the event. Manager soruşur. Fred gəlibmi və o tədbir haqqında hansı bilir, yoxsa nə bilir? And what he knows about the event. Və tədbir haqqında nə bilir? I want to know. Want to know-dan sonra zət olmaz. Birinci zətləri silirik. Sonra burada nəyə baxıraq? Was the first woman. İlk qadın. Söhbət insandan gedirsə, insana what demirik, which demirik. Bir dənə qalır B. I want to know whether Lady Esther was the first woman who took a seat in parliament. Mən bilməyəsəm, Lady Esther parlamentdə yer alan ilk qadın idi mı? Vezən tərcüməsinə gedir, mı, mi, mu, mu? The manager asked. Manager soruşdu. Nəyi? Ask. Ask feilindən sonra zət işləmir. Birinci zətləri silirik. Sonra baxırıq. Mən. Söhbət insandan gedir. İnsandan sonra what olmaz. Humdan sonra həmişə birinci mübtəla gəlməlidir. Burada birbaşa xəbər gəlib. Ya da bir dənə bura sual verin, bəs eləyir. Bu fikri təklif etdi. Kim? Who? Qaldı A. She wants to know. Bilmək istəyir. Nəyi? Want to know-dan sonra zət olmaz. Axırda indiki bitmiş zaman var. Vendən sonra indiki bitmiş olmaz. Cavab çıxdı. She wants to know if I realize what I have done. O məndən nə etdiyimin fərqində olub olmadığını soruşur. Want to know. Want to know-dan sonra zət olmaz. Sonra axırda baxaq. He has done. O edib. Nə edib? What? What he has done. İndi baxaq.
I want to know if Mike is ashamed of what he has done. Mən bilmək istəyirəm, Mick etdiyindən utanır mı? 7. I can tell you what part of speech the word is. Mən sənə sözün hansının hissəsi olduğunu deyə bilərəm. If you give me a sentence, deməli, after you give me a sentence deyə bilərəm. Ən axırıncı boşluğa baxın, əslində bəs eləyir. It is used, o istifadə edilir. Nə? O? Nə son cavabı var? Kim deyə bilməzsiniz? Nənin cavabı var? Bir dənə qalır. A. Harda istifadə olunur? Mən sənə... Demək, I can tell you what part of speech the word is. If you give me a sentence, where it is used. Mən sənə sözün hansı hissəsi olduğunu deyə bilərəm, əgər sən mənə onun cümlədə harda işləndiyini desən. 8. Ask fəlindən sonra zət bağlayıcısını istəyirəm. Bitmiş zaman var. Bəndən sonra bitmiş olmaz. Qaldı ki, variant. I couldn't speak the language. Məkan var burada. He asks, if I have ever lived in a country where I couldn't speak the language. O, məndən nə vaxtsa dilini bilmədiyim ölkədə yaşayıb yaşamadığımı soruşur. 9. Ask fəlindən sonra zət bağlayıcısını istəyirəm. Sonra nəyə diqqət edin? Winnie, the representatives hadn't returned the documents yet. Nümayəndələr sənədləri hələ də qaytarmamışlar. Niyə? What nəyə görə demək olmaz? Çünki burada tamlıq var. Sənədləri qaytarmamışlar. Nəyi sənədləri? Bir dən qalırca. Müdür soruşdu. Whether we knew, why demə, müdür soruşdu. Biz nümayəndələrin hələ də sənədləri niyə qaytarıb qaytarmadığını bilirikmi? Deyə soruşdu. 10. I wonder, görəsən. Wonder fəlindən sonra zət bağlayıcısı işlənmir. Axıra bir dənə sual verin. Biz istəyirik. Nəyi? Tamlıq yoxdur. Tamlıq yazırıq yerinə. I wonder if you can cook what we want. Görəsən, biz istədiyimizi bişirə bilərsən. Qalır ya. Want to know-dan sonra zət olmaz. Zətə sildim. Qaldı üç dənə variant. Bill was excited. Bill həyəcanlı idi. Həyəcanlanmaq nə demək olmur? Mother want to know. Ana bilmək istəyirdi. Bill həyəcanlı idi mı? Bill niyə həyəcanlı idi? 1-4. Ask Jack. Ask-dan sonra zət işlənmir. He knows. If he knows, whether he knows, what he knows, hamısını demək olur. These people are here for. İnsanlar buradadırlar üçün. Nə üçün? Why for ilə işləmir, how for ilə işləmir, bir dənə qaldı what for. Ask Jack if he knows what these people are here for. Jack-dan soruşur bu insanlar nə buradadırlar. Və hətta Jack-dan soruşur bu insanların burada nə olduğunu bilir mi? Mami, mami. I refuse to drink it. Mən içmədən imtina etdim. Tildən sonra inkar gəlmir. Antildən sonra inkar gəlmir. Qaldı üç dənə variant. Axıra sual verin, bəs edir. It was. O idi. O nə idi? Biliniz, what it was dedik də, düzdürmü? What ilə bitən bir dənə variant var. As the because bərabərdir. Çünki mənasında. Mən onu içmədən imtina etdim. Çünki onun nə olduğunu bilmirdim. Wonder-dan sonra zət olmur. Zəti birincisil deyil. I wonder. Görəsən. Deyirsiniz ki, which bağlayıcı kimi işlənəndə özündən sonra isim gəlməlidir. Which-də sildim. We will be able to go to Paris. Biz Paris'a gedə biləcəyik. Nə demək olmur? Görəsən, biz Paris'a nə vaxt gedə biləcəyik? Bir də görəsən, biz Paris'a gedə biləcəyikmi? 3-5. I wonder. Wanda-nı görən kimi birinci zət axtarıb sildim. Zət yox imiş. Tamam. I can find tomato sauce in this market. Mən tomato sauce tapa bilərəm. Nə demək olmaz? Tomato sauce var. Görəsən, marketdə harda tomato sauce tapa bilərəm? Niyə harda? Çünki marketin özündə bölmələri var da. Görəsən, marketdən tomato sauce tapa bilərəm mi? If weather eyni şeydir. Hansı? Bağlayıcı kimi işlənəndə which-dən sonra mütləq isim olmalıdır. Qaldı 2-3-4.